Son vaxtda avtomobil yol kənarında dayanan digər maşını çırplayaraq aşıb. Hadisə şəhərin 10-cu mikrorayonu arasında Kərolu prospektində baş verir. Belə ki, Mitsubishi markalı mini avtomobilin sürücüsü idarəetməni itirərək nəqliyyat vasitəsini yol kənarında dayanan Chevrolet Aveo markalı avtomobila çırpıb. Sürət həddi o qədər yüksək olub ki, Mitsubishi markalı avtomobil aşıb. Nəticədə aşan maşında olan 2 nəfər şəxs ağır xəsarət alıb. Hadisənin Sumqayıt şəhər polis idarəsinin Dövlət yol polis şöbəsinin və Sumqayıt şəhər ticarət tibbi yardım xəstəxanasının briqadası cəlb olunub. Yarallara ilkin tibbi yardım göstərilərək xəstəxanaya aparılıb. Qəza zaman ölen olmasa da, hər iki avtomobilə ciddi ziyan dəyib. Fakla bağlı araşdırma aparılır. Nizam Mirsulov, Baku TV, Sumqayıt